Şəmkir rayon polis şöbəsinin əməkdaşlarından keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qanunsuz olaraq narkotik vasitə əldə edib saxlamaqda şübhəli bilinən şəxslər saxlanılıb. Şöbə əməkdaşlarından keçirdikləri müvafiq tədbirlər nəticəsində saxlanılan Anar Məmmədzadənin üzərindən qurudulmuş marixuana aşkar edilərək götürülüb. Bundan başqa şöbənin Zəyan polis bölməsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayonun Tatarlı kənd sakini Süleyman Abdullayevin özünə məxsus fərdi yaşayış evinin həyat yanı sahəsində xüsusi agrotexniki qaydada qulluq etməklə əkdiyi narkotik xassəli çətənə kannabis bitkiləri aşkarlanaraq götürülüb. Əraziyə baxış zamanı oradan 70 ədəd çətənə aşkar edilib. Dindirilmə zamanı saxlanılan şəxs çətənə kollarını bir müddət əvvəl əkdiyini etiraf edib. Götürülən maddi sübutlar müvafiq ekspertizaya təqdim olunub. Faktlarla bağlı rayon polis şöbəsinin istintaq bölməsində cinayət işi başladılıb. Araşdırmalar davam etdirilir.